Əl-Qəmər, Ay Suresi, Məkkədə nazil olmuşdur, 55 ayədir. Bağışlayan və mehriban Allahın adıyla, qiyamət çox yaxınlaşdı və ay parçalandı. Onlar, müşriklər bir əlamət və möcüzə görəndə, üzlərini döndərərək, bu şəxsin həmişə etdiyi, daimi bir sehirdir, deyərlər. Və səni və sənin Qur'anını təksib edərək, nəfsi istəklərinin arxasınca getdilər. Halbuki, hər bir iş, onsuz da haqq və ya batil kürsüsündə qərar tutacaqdır. Buna görə də, Peyğəmbərin və bizim kitabımızın doğruçuluğu hamıya məlum olacaqdır. Şübhəsiz, keçmiş ümmətlərin xəbərlərindən onlara öyüd nəsihət və günahlardan çəkinmək vasitəsi olacaq miqdarı gəlmişdir. Bu Qur'an tam və dolğun hikmətli kəlamdır. Lakin qorxutmaların onlara, müşriklərə bir faydası yoxdur. Buna görə də onlardan üz döndər və onlarla mübahisə etmə. Carçının qorxunc bir şeyə tərəf dəvət edəcəyi, İsrafilin üçüncü suru çalmaqla hesaba çağıracağı günü gözlə. İkinci surun çalınması ilə onlar, gözləri qorxu və zillətlə dolmuş halda, dağınıq çəyirtkələr kimi qəbirlərdən çıxarlar. Onlar boyunları uzanmış və gözləri bərəlmiş halda tələsik və qorxu ilə carçıya, İsrafilə və üçüncü sura tərəf gedərlər. Kafirlər, bu çox çətin bir gündür, deyərlər. Onlardan qabaq, Nuhun qövmü də öz peyğəmbərlərini təksib etmişdi. Bizim bəndəmizi, Nuhu yalançı adlandıraraq, cin vurmuş bir dəlidir, demişdilər və o bu töhmətlə onların arasından qovulmuşdu. O öz Rəbbini çağırdı ki, mən məğlub olmuşam. Buna görə də düşmənlərimdən intiqam al. Biz də çox şiddətlə axan bir su ilə göyün qapılarını açdıq və çeşmələrin qaynaması ilə yeri yardıq. Beləliklə bu iki su əvvəlcədən müəyyən edildiyi şəkildə bir-birinə qarışdı və onu, Musanı, taxta və mismarları olan gəmiyə mindirdik. O gəmi, öz qövmünün inkar və nankorluğuna düçar olmuş kəsin mükafatı olaraq bizim nəzərimiz və müxtəlif himayələrimiz altında hərəkət edirdi. Həqiqətən biz onu, həmin hadisə və gəmini öz qüdrət və qəzəbimizdən bir nişanə qoyduq. Amma heç bir ibrət götürən varmı? Mənim əzabım, qorxudanlarım və təhdidlərim necə idi? Həqiqətən biz Qur'anı öyüd və ibrət olması üçün asan və anlaşılan etdik. Amma heç bir ibrət götürən varmı? Ad qövmü də öz peyğəmbərini təksib etdi. Mənim əzab və xəbərdarlıqlarım necə idi? Biz nəhsliyi sürəkli olan bir gündə onlara soyuq bir külək göndərdik. O insanları yerindən qoparılmış xurma gövdəsi kimi yerindən qoparır və yerə çırpırdı. Mənim əzabım və təhdidlərim necə idi? Həqiqətən biz Qur'anı öyüd və ibrət olması üçün asan və anlaşılan etdik. Amma heç bir ibrət götürən varmı? Salihin ümməti olan Səmud qövmü də bizim qorxudanlarımızı və xəbərdarlıqlarımızı təksib etdi. Onlar dedilər, biz tək, qohum-əqrəbəsiz və bizdən aşağı təbəqədən çıxmış, mələk və pərilərdən olmayan bir kəsə tabi olaq, onda biz azğın və dəli olmuş olarıq. Vəh və öyüd verən kitab bizim aramızdan yalnız ona nazil olub. Xeyr, o təkəbbürlü və nəfsi istəklərinin ardınca gedən yalancıdır. Onlar tezliklə
sabah, təkəbbürlü və nəfsi istəklərinin ardınca gedən yalançının kim olmasını başa düşəcəklər. Salihə buyurduq, həqiqətən biz onların istədiyi o dişi dəvəni yoxdan möcüzəvi şəkildə onları sınamaq üçün göndərdik. Buna görə də onların aqibətlərinin necə olacağını gözdə və səbr et. Və onları suyun onların arasında bölünməsindən, bir gün onların, bir gündə dəvənin olmasından xəbərdar et. Hər növbədə orada növbə sahibi olacaqdır. Beləliklə onlar həmin dəvəni öldürmək üçün bir yerə toplaşdılar və yoldaşlarını çağırdılar. O da qılınc götürüb dəvənin ayaqlarını kəsdi. Mənim əzabım və təhdidlərim necə idi? Biz onlara yaratmaqla və ya mələk vasitəsilə qorxunc bir səs göndərdik. Beləliklə onların hamısı quru və sınmış çubuqlar, ağıl, heyvanların yatdığı yer sahibinin tədarük gördüyü quru ot halına düşdülər. Həqiqətən biz Qur'anı öyüd və ibrət olması üçün asan və anlaşılan etdik. Amma heç bir ibrət götürən varmı? Lutun qövmü də qorxudanları və bizim təhdidlərimizi təksib etdi. Biz Lutun ailəsi istisna olmaqla onlara daş yağdıran tufan göndərdik. Onlara, Lutun ailəsinə isə səhər çağı nicat verdik. Həmin nicatın bizim tərəfimizdən onlara bir nemət olması üçün biz şükr edən hər bir kəsə belə nicat veririk. Həqiqətən Lut onları, qövmünü bizim şiddətli cəzamızla qorxutdu, lakin onlar təhdidlər barəsində mübahisə və şübhə etdilər. Doğrudan da onlar ondan, Lutdan qonaqlarını, mələkləri təslim etməsini istədilər. Buna görə də biz onların gözlərini kör etdik və belə isə dadın mənim əzabımı və təhdidlərimin cəzasını dedik. Əlbəttə, dan yeri söküləndə onlara davamlı ölüm və bərzəx əzabına, oradan da qiyamət və cəhənnəm əzabına birləşik əzab, daş yağışı gəldi. Onlara dedik, dadın mənim əzabımı və təhdidlərimi təksib etməyin cəzasını. Həqiqətən biz Qur'anı öyüd və ibrət olması üçün asan və anlaşılan etdik. Amma heç bir ibrət götürən varmı? Fironçulara da qorxudanlar və ardıcıl təhdidlər gəldi. Onlar bizim bütün tövhid, ayə və nişanələrimizi və peyğəmbərlərimizin doğruçuluqlarını təksib etdilər. Biz də onları qalib və qüdrətli hökmdar kimi yaxaladıq. Məyər sizin, Məkkə əhlinin, kafirləriniz say, sərvət və güc baxımından onlardan daha yaxşı və daha üstündülər? Yoxsa səmavi kitablarda sizin üçün amannamə vardır? Yoxsa onlar biz müttəfiq, əlbir və düşməndən intiqam alanıq deyirlər? O vəhdət və əlbirlik tezliklə dağılacaq və onlar Bədr müharibəsində baş verdiyi kimi düşməni arxa çevirəcəklər. Hələ onların vəd yeri qiyamətdir və qiyamət daha müsibətli və acınacaqlıdır. Həqiqətən günahkarlar səadət yolu və cənnətdən uzaq azğınlıqda və şölələnən od içərisindədirlər. Od içərisində üzü üstə sürüklənəcəkləri həmin gün onlara dadın cəhənnəmin hiss olunan ağrısını deyiləcəkdir. Çünki həqiqətən biz varlıq aləmindəki hər şeyi, zat, nişanələr, kəmiyyət, keyfiyyət və ömür baxımından müəyyən ölçüdə və məhdud çərçivədə yaratmışıq və əbədi od sizin daimi küfrünüzün aqibətidir.
Bizim əşyaların yaradılışındakı işimiz asanlıq və sürət baxımından bir göz qırpımı kimi olan qəti istəkdən başqa bir şey deyildir. Şübhəsiz, biz keçmiş müşriklərdən sizin kimiləri həlak etdik. Amma heç bir ibrət götürən varmı? Onlar nə ediblərsə, əqidə və əməlləri nə olubsa, yazılarda, onların şəxsi əməl dəftərində və ümumi lövh-ü məhvuzda qeyd edilmişdir. Hər bir kiçik və böyük əməl onda yazılmışdır. Həqiqətən təqvalılar cənnətlər, bağlar, axan çaylar, daimi rifah və aydınlıq içərisində olacaqlar. Kamal və qüdrət sahibi olan hökmdarın yanında, doğruluq məqamında, həqiqi iman və əməl müqabilində verilən və yaxud doğru əqidə və əməlin təzahürü olan məqamda olacaqlar.